بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. أعزب değerli Müslüman bazı ve kardeşlerim, ilk önce özüme, sonra sizin her birinize, ucu ve büyüşen Rabbimizden hak tekvasıyla korkmalık nesil edin. İsraf. İsraf nedir aziz Müslümanlar? Ve israfın həddi nedir? Kur'an ve sünnədə israf barəsində nə gəlib? Bu barədə İslam alimləri nə buyurublar? Biz hardan bilə bilərik ki, aldığımız ətir israfdır, yoxsa israf deyil? Geyindiyimiz paltarlar, hər hansı bir restoranda oturub yediyimiz yeməklər israfa daxildir, yoxsa daxil deyil? Bunu necə müəyyən etmək olar? Yəni, şəriət bu barədə nə deyib Quran və sünnə? Birinci, Allah Subhanahu ve Teala mübarək kitabında ayətlərdə buyurur ki, ey Adəm oğulları, məscidlərə gedərkən gözəl geyimlərinizi geyin. Yeyin, için, lakin israf etməyin, Allah Teala buyurur. Şübhəsiz ki, Allah Subhanahu Teala israf edənləri sevməz. Əl-Əraf surəsi 31-ci ayədir. Həmçin, İsra surəsi 27-ci ayətində Allah Subhanahu ve Teala buyurur ki, qohum əqrəbaya da, yoxsula da, müsafirə də haqqını ver, lakin malını lazım olmayan yerə sərf etmədir. Həqiqətən, israfçılar Allah Teala buyurur ki, şeytanın qardaşlarıdırlar. Şeytan isə Rəbbinə qarşı namkordur. Həmçin, Allah Subhanahu ve Teala İsra surəsi 29-cu ayətində görün nə buyurur. Əlini deyir, qoynunun ardında gizlətmə. Yəni ki, nə deyir? Simic ol, nə də ki, onu büsbütündür açdır. Yəni, israfçı oldur. Yoxsa deyir, qınanmış və peşmandır vəziyyətdə qalarsan. Allah Subhanahu wa Taala nə əli tam sıxmağı, nə də tam açıq bir şəkildə olmağı bizlərə nə edir? Qadağan edir. Yəni, bunların ikisinin ortasında bir nədir? Mövqe tutmaya Allah Taala bizlərə əmr edir. Və Furqan surəsi 69-cu ayətində isə Allah Subhanahu wa Taala buyurur ki, onlar mallarını xərclədikdə nə israfçılıq, nə də xəsislik edər. Bunların ortasında bir yol tutarlar. Allahu Akbar. Yəni, nə mal sərf etdikləri zaman nə israfı vararlar, nə də ki, xəsislik edib sıxıb saxlayarlar. Hər ikisinin ortasında bir orta bir yol tutarlar. Əhlüsünnə və cəma, salih sələflər, yəni böyük İslam alimləri, həmçinin sahabələrdən, tabinlərdən israfın sərhədi barəsində, israfın həddi barəsində böyük bir ixtilaflar var. Və bir çox alimlər müxtəlif sözlər, müxtəlif rəylər söyləyiblər bu barədə. Və həmçinin də bilin ki, dinimizdə də Allah Subhanahu wa Taala əmrlərini və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduqlarını həddi aşmaq, yəni Allah və Rasulun əmrlərindən kənara çıxmaq, məsəl üçün, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizlərə buyurub ki, dəstəmaz aldığı da əzaları 3 dəfədən artıq nədir? Yumaq olmaz. 3 dəfədən artıq kim yuyarsa, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur nədir? Artıq israf etmişdir. Yəni, dində də israf var. İbadətləri də israf var. Çünki ibadətlər artıq Allah və Rasulü tərəfindən nədir? Müəyyən edilib. Gün ərzində 100 dəfə zikr etməyə gəlibsə, Subhanallah və bihəmdihi və yaxud da Lə iləhə illallah vahdəhu lə şərikə lə. Bu zikirləri 100 dəfə etməyə əmr olunubsa, əstəğfirullah və ətub iləyh, gün ərzində 100 dəfə söyləməyə əmr olunubsa və əgər sən bunu aşaraq çox edirsənsə, artıq nədir? Bu israf etmiş sayılırsan. Yəni, israf etmiş sayılırsan. Və inşallah bu barədə Şeyx Hüseynin Rahiməhullahın fətvasını da dinləyəcəyik. Ona görə də israfın həddi və sərhədi barəsində bəzi alimlər söyləyiblər ki, öz ehtiyacından artıq xərcləmək, yəni, insanın öz ehtiyacından artıq xərcləmək onun üçün nədir? İsraf sayılır. Yəni, bu cündən tərif veriblər alimlər. Yəni, əgər insan ehtiyaclı olduğu halda artıq sərf edirsə, artıq nədir? Bu onun üçün israfdır. Və həmçinin də bəzi alimlər söyləyiblər ki, israf nə dini, nə də ki, dünyavi xeyri olmayan bir şeyə malı, dövləti nə etməkdir, xərcləməkdir. Yəni, deməli, israf nə dini, nə də dünyada heç bir xeyri olmayana malı xərcləməkdir. Mal bu iki şeydən başqasına xərclənibsə, artıq nədir? Qadağan olunmuşdur.
Ona görə də Həzrət Əli radiyallahu anhudan gəlib ki, Həzrət Əli radiyallahu anhudan deyərdi ki, həqiqətən də israf bərəkətin bir azalması ilə bir yerdədir, deyir, subhanallah. İsraf bərəkətin bir azalması ilə bir yerdədir. Başqa bir əsərdə gəlib ki, İmam Əli radiyallahu anhudan deyir ki, israf böyük bir sərvəti, böyük bir malı hədər edər. Əgər sən onu doğru, düzgün şəkildə sərf etməsən. Həmçinin dəyərli müsəlmanlar, əhlüsünnə alimləri söyləyiblər ki, Səad ibn Cübeyr radiyallahu anhudan gəlir. O deyir ki, israf əgər qadağanı xəzlənibsə, bu artıq nədir? İsraf sayılır. Və sahabələrdən Səad ibn Cübeyr deyir ki, əgər qadağana xəzlənibsə mal, bu artıq nədir? İsraf sayılır. Və deyir ki, Allah subhanahu taala səni ruzuləndirdiyi halda sən də onu Allahın qadağan etdiyi bir şeyə xərcləyirsən. Bu artıq nədir? İsrafdır. Deməli, Allahın qadağan etdiyi, yəni haram olan bir şeylərə, bəyənilməyən bir şeylərə, məkruhlara nə xərclənirsə, bəzi alimlərə görə nədir? İsraf budur. İsraf budur. Ona görə də İbn Məsud radiyallahu anhudan gəlir əsər, həmçin Mücahid rahimahullahdan. İbn Məsud radiyallahu anh deyir ki, israfçılıq malın düzgün olmayan yolda sərf edilməsidir. Həmçin Mücahid rahimahullah deyir ki, əgər insan özünün bütün varını haqq yolda, Allahın yolunda xərcləyərsə, bu israfçılıq deyil. Necə ki, Əbu Bakr radiyallahu anhu bütün varını, dövlətini, sərvətini Allah yolunda gəldi, verdi. Allah yolunda gəldi, verdi və dedi ki, mən öz ailəm üçün Allah və Rasulun sevgisini saxladım. Və sonra Mücahid rahimahullah deyir ki, əgər heç olmasa bu maldan 1 kilo gəlib ki, 1 kiloqram əyri yolda xərclənərsə, artıq bu nədir? İsrafçılıq hesab olunur. Artıq bu israfçılıq hesab olunur. Bu da bir çox alimlərin israfın həddi və sərhədi barəsində dediyi sözlərdəndir. Doğrusunu Allah subhanahu wa ta'ala bilir, lakin ən doğru, ən gözəl israfın həddi bu söyləyəcəyim, indi söyləyəcəyim alimlərin rəyidir və həmçində Şeyx Hüseymin və müsəlman müasir alimlərdən bir çoxları da bunu söyləmişlər. Onlar deyirlər ki, israf insanlara və yaşadığın yerin ab-havasına görə fərqlənir. İnsanlara və yaşadığın yerin adətindən asılıdır. Əgər bir şey o cəmiyyətdə israf sayılırsa, hamının gözündə israfdır. Yox, əgər o şey israf sayılmırsa, deməli nədir? İsrafdan sayılmaz. Və bu barədə Şeyx Hüseymin rahiməhullaha Liqa Babul Məftuh kitabında sual verilir və deyilir ki, ey şeyx, hörmətli şeyximiz, bəzi elm əhli deyir ki, israf nisbi bir şeydir. Yəni, ətirdə israf yoxdur, deyirlər. Və buna görə də bəziləri hədis də gətirirlər ki, Peyğəmbər s.ə.v. buyurub ki, ətirdə israf yoxdur. Neçəyə alırsansa, al. Və Şeyx Hüseymin rahiməhullah çox gözəl cavab verir, diqqətlə cavabı dinləyin. Deyir ki, ibadətdə israfa gəldikdə, bunda nisbət söhbəti yoxdur. Çünki şəriət ibadətdə hədər və sərhədlər qoymuşdur. Bayaq söylədiyimiz kimi. Yəni, ibadətlər təvqifidir, yəni Quran və sünnə üzərindədir deyənə artıq sərhədlər və hədlər qoyulub. Kim o hədləri aşacaqsa, artıq israf edəcək. Necə ki, Şeyx Hüseymin Peyğəmbər s.ə.v-in hədisini zikr edir və deyir ki, Allah Rasulü s.ə.v buyurur ki, dəstəmaz alar ki, əzaları 1, 2, 3 dəfə yumaq nədir? Sünnədir. Lakin Peyğəmbər s.ə.v buyurur ki, 3 dəfədən artıq yumaq artıq nədir? Artıq zülüm və israfçılıqdır. Allahu Akbar. Zülüm və israfçılıqdır. Və lakin kim çox yusa artıq zülüm etmiş və israfçılıq etmişdir buyurmuşdur. O ki, qaldı dünyavi işlərdə israfa, bu nisbidir, deyir. Bir qrup insanlar üçün israf sayılan, digər üçün israf sayılmaya bilər. Digərləri üçün israf sayılmaya bilər. Ola bilər ki, sən elə bir məmləkətdə, elə bir diyarda, elə bir şəhərdə yaşayarsan ki, orada hamısı imkanlı şəxslər olsun. Və onlar ən bahalı restoranlarda yesinlər, ən bahalı maşınlarda, ən bahalı evlərdə yesinlər. Bu israf deyil. Bu israf deyil. Və ona görə də Şeyx Hüseymin rahimahullah deyir ki, israf sərhədləri keçməklədir olur. Əgər ətrə gəldikdə isə, Şeyx Hüseymindir, ətrə gəldikdə isə, ola bilər ki, insan imkanlı ailədən olsun və bahalı ətrə alsın. Bu israf deyildir.
yaxşı ətirdir və iyisi də çox qalır. Əgər insan kasıb və orta təbəqə aiddirsə, onun üçün bu cür ətir alması israf sayıla bilər. İsraf sayıla bilər. Ola bilər ki, insanın imkanı var və ətirin ən yaxşısını, ən bahalısını alır ki, onun iyisi də nə idi? Qalıcı olsun, çox qalsın. Lakin elə bir kasıb insan ola bilər ki, onun üçün bu ətri gedib alması nəcə onun üçün israf sayıla bilər. Halbuki, onun o ətirə verdiyi pul onun ailəsinin üçün nədir? Daha çox ehtiyacı, daha çox lazımdır. Və bu da Şeyx Hüseymin Rəhməhullahın verdiyi fətvadır və əsərlərə gəldiyi də, həmçin Allah Rasulullah Sələmdən gələn hədislərə diqqət yetirdiyi də Muğirə ibn Şöbə radiyallahu anhudan gəlir ki, Muaviyyə radiyallahu anhu Muğirə ibn Şöbə radiyallahu anhu məktub yaza və deyir ki, Allah Rasulullah Sələmdən eşitdiyin bir sözü mənə yaz. Və Muğirə deyir ki, mən Allah Rasulullah Sələmdən belə bir dediyini, belə bir söz dediyini eşitdim. Peyğəmbər s.ə.v-in çoxlu faydasız suallar verməkdən, malı israf etməkdən, lazımsız yerə xərcləməkdən və dedikodudan bizləri çəkindirdiyini Muğirə ibn Şöbə Muaviyyə radiyallahu anhaya yazaraq göndərir. Həmçin gəlir ki, Allah Rasulullah s.ə.v-dən ki, Allah sizin deyir, üç əməlinizdən xoşlanır və üç əməlinizdən isə xoşlanmaz. Ona ibadət etməyinizdən, ona heç bir şey şərik qoşmamağınızdan və Allahın ipindən möhkəm yapışmağınızdan Allah Taala nədir? Xoşlanır. Lakin Allah Subhanahu Taala xoşlamır dedikodudan, çoxlu sual verməyinizdən və həmçindən malı israf etməkdən. Malı israf etməkdən. Əziz müsəlmanlar, bu israf barəsində Quran və sünnədə gələn və həmçinin də sələf alimlərinin söylədiyi sözlər. Ona görə də gördüyünüz kimi bir çox israfın həddi və sərhədi barəsində alimlər sözlər söyləyiblər. Kimisi halal yerə xərclənirsə, heç vaxt israf sayılmır. Lakin kiçik bir məbləğ də olsa, qadağan ondan yerə xərcləniləcəksə, bu artıq israf sayılır. Və kimisinə görə də yaşadığın yerin adətindən asılıdır və əgər orada o şey israf sayılırsa, insanlar nəzdində o israfdır, yox əgər israf deyilsə, deməli o şeyi orada xərcləmək ola bilər. Bu qədər. Subhanəki Allahumma və bihamdik. Əşhədu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu iləyik.